qara bülbül. Vətən bağı al əlvandır. Var içində xarı bülbül. Sülh və məhəbbət cülü adlandırılan xarı bülbül səhləb kimlər fəsiləsinin ofir cinsinə aiddir. Bu cinsin 50-dən çox növü var. Bu cinsin növləri Azərbaycanın müxtəlif ərazilərində bitir. Xarı bülbül növünün məskəni isə Qarabağ. Bu silsilə Şuşa dağlarıdır. Xarı bülbül həmin ərazinin endemik növüdür. Təsadüfi deyil ki, 44 günlük Vətən müharibəsində həyatını itirən 2783 şəhidin xatirəsinin 4 dekabr 2020-ci il tarixində keçirilən anım gününün ikonası məhz xarı bülbül seçilmişdir. Xarı bülbül Şuşanın simvoludur. Görünüşü Cülün üzərinə qonmuş bülbülü xatırladır. Bu qeyri-adi görünüşünə görə xarı bülbül haqqında cavayətlar, mahnı və şeirlər də yaranmışdır.